Salam aleykum. Sizə bir dənə yaxşı ev çıxarmışam satışa. Yoldan 50 metr. 32 min manat. Verdin, bu evi verdim sənə. Oldu nə? Gəllə mənə. Həqiqətən çox gözəl bir evdir. Yerləşmə yeri. Ağbazardan gəlsən qabağa Megastora Ağbazara çatmamış yolun solunda. Yolun solunda. Yolun qapısına qədər asfaltdır. Qazı var, suyu var, işığı var, mərkəzi kanalizasiyası var. Hamısı var. Yola yaxın ev axtaranlar bax bu evi naxadı yıxsınlar. Bax burada bunun bir dənə pis işi nədir qardaş? Balaca həyəti var. Maşın girmir. Ancaq qapısında maşın saxlaya bilirsən. Kombisinə qədər var idi. Xuna mebeli var. Bu gün al, bu gün evə köç, yaşa evdir. Yəni bu gün aldın, pulun verdin, elə bu gün də köç yaşa evdə. Qəşəng bir evdir. Həqiqətən çox gözəl bir evdir. Girdiyi bax belə bir koridorumuz var. Baxın, bu belə bir koridor. Düzdür? Burada solda bir dənə geniş kuxnamız var. Baxın. Kombisi kuxna mebeli evin içində qalır. Yenə deyirəm, mən deyirəm, mən eşidirəm. Qardaş, mənim videomu kiməsə götürüb atmayın ki, bu ev qalır ya qalmır. Videomu özümə atın. Bir də kiminsən videosunu mənə atmayın. Olsa atırsınız, mən sizə cavab yazıram ki, gedin özü ilə danışın. Mənə atmayın videosu. Mən belə bir insanam. Bax burada da geniş belə bir zalımız var. Yəni kimlər də ev satmaq istəyirsə müraciət eləyə bilər. Bax bütün pəncərələrin qabağı açıqdır, havalanması var. Əsas odur. Nə istəyirsən var. Hökməli Qobu yolunda burada da hamam sanuzelimizdir, Wi-Fi-miz də var. Bütün yenə deyirəm, şoçiklər hamısı var. Qiymət 32 min verirsən, obşi qiyməti 46 min. Nəqd elə sönəcək 42 min 500 manatdır, 42 min 700 manatdır. Real alıcılarda inşallah endirimimiz var dostlar. Kimlər də ev satmaq istəyir, ev almaq istəyir, müraciət eləyə bilər. Kreditlə də evlərimiz var, nəqd qiymətə də evlərimiz var. Yəni hər qiymətinə evimiz var. Sağ olun.